Verilişin baş sponsoru İtalyan məişət texnikası Bompani. Xanımlar və cənablar, talk show-nun aparıcısı Nuranə Gülər. Axşamınız xeyir. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Xoş gördük hər birinizi. Studiyada əyləşən, auditoriyamızda əyləşən qonaqlarımızı salamlayırıq. Xoş gəlmisiniz. Bugün dəyərli qonaqlarımız var. Hər birini bir-bir təqdim edəcəm, əziz tamaşaçılarımız. Biz neçə vaxtdır sizin diqqətinizə çatdırırıq ki, Avantaj Tədris Mərkəzinin müəllimlərini dəvət edəcəyik studiyamıza. Sizin çoxlu sayda suallarınız var. Neçə vaxtdır ki, mən artıq Avantaj Tədris Mərkəzində magistraturaya hazırlıq kursları haqqında, həmçinin ingilis dili, alman dili, rus dili, ümumilikdə xarici dil kursları haqqında məlumatlar verirəm. Artıq bugün canlı efirdə suallarımızı müəllimlərin özlərinə verəcəyik. Bizim suallarımızı cavablandıracaqlar. Mən ona görə müəllimlərimizi bir-bir salamlamaq istəyirəm. Xoş gəlib, səfa gətiriblər. Deməli belə, Etibar Lətifli, Avantaj Tədris Mərkəzinin baş direktoru. Xoş gəlmisiniz. Axşamınız xeyir olsun, Etibar müəllim. Şəmistan Hacıyev, Avantaj Tədris Mərkəzinin sosial işlər üzrə direktoru. Xoş gəlmisiniz. Axşamınız xeyir olsun. Zülfü Qəhrəmanov, Avantaj Tədris Mərkəzinin icraçı direktoru. Zülfü müəllim, siz də xoş gəlmisiniz. Axşamınız xeyir. Göyüncə xanım Məlikova, Avantaj Tədris Mərkəzinin ingilis dili üzrə fən rəhbəri metodist müəllimə. Xoş gəlmisiniz, axşamınız xeyir. Ərhə xanım, sizi salamlamaq istəyirəm. Bizim çox hörmətli hüquqşünasımız və Yeni Yurt İctimai Birliyinin rəhbəri. Ərhə xanım, axşamınız xeyir, xoş gəlmisiniz verilişimizə. Və əziz tamaşaçılarımız, mən hər zaman söyləyirəm ki, Elmet Tibb Mərkəzi bizim yanımızdadır. Çıxış yoluna müraciət edən və sağlığında problemi olan insanların yanındadır. Bugün də Elmet Tibb Mərkəzinin oftalmoloqu Sevinç xanım Babayeva bizimlə bərabərdir. Sevinç xanım, xoş gəlmisiniz. Və bizim bir hörmətli müəlliməmiz də proqramımızın qonağıdır. Laçın rayon 45 saylı tam orta məktəbin ingilis dili müəlliməsi Eleonora xanım bu axşam bizimlədir. Xoş gəlmisiniz, hörmətli müəlliməmiz. Və mən Bahar xanım Əhədzadəni salamlamaq istəyirəm, Lubitanın nümayəndəsi. Hər biriniz xoş gəlmisiniz. Amma mən istəyirəm ilk olaraq avantajdan başlayaq. Nə deyirsiniz, hörmətli qonaqlarımız? Avantajdan neçə müddətdir biz danışırıq, tamaşaçılarımızın da çoxlu sualları var. Ümumiyyətlə, Avantaj Tədris Mərkəzində magistraturaya hazırlıq kursları, bax, nə dərəcədədir, niyə məhz sizi seçsinlər, niyə sizi bəyənməlidirlər, niyə sizin qapınızı çalmalıdırlar? Buyurun, kimdən başlayaq? Bəlkə elə baş direktordan başlayaq, buyurun. Əvvəlcə, ekran qarşısında yerləşən tamaşaçılarımızı salamlayıram. Hər gün, hər vaxt xeyir olsun deyirəm. Bir daha təşəkkür edirəm dəvət elədiyiniz üçün. Magistratura hazırlığı sentyabr ayından başlayıb, yəni start götürmüşük və bugünə qədər davam edir. Və ümumiyyətlə məlumat verim magistr hazırlığı haqqında. Yəni magistratura qəbul imtihanı iki mərhələli şəkildə keçirilir, bildiyiniz kimi. Birinci mərhələsi 100 sualdan ibarət olaraq, yəni test üsulu ilə keçirilir. Bu da fevral ayının sonu, mart ayının əvvəlinə təsadüf edir. Aha. Bu müddət ərzində, yəni sentyabr ayından həmin dövrə qədər hazırlıq davam edir. Və tələbələrdən asılı olaraq, yəni istənilən vaxt müraciət edirlər. Elələri var ki, sentyabr ayından yəni yaxınlaşıb kursa qeydiyyatdan keçir, hazırlığa başlayır. Aha. Və düşünür ki, ona ən azı bir 5 ay lazımdır ki, hazırlığı. Hazırlığa gəlsin ki, o proqramı tam mənimsəsin. Amma elə tələbə də var ki, yəni orada bildiyimiz kimi magistr hazırlığında, yəni imtihanda 3 fən var. Onlardan biri məntiq fənnidir. Hansı ki, təqdim olunan sualların 50%-ni təşkil edir. Yəni 100 sualın 50-si məntiq sualıdır. Yəni əksəriyyət tələbələri də bəzisində deyərdim, məntiqi bilik bazası yüksək olduğundan özünə güvən var və elələri adətən son aylarda gəlir. Ümumiyyətlə, bizdə yəni fərq eləmir, yəni sentyabr ayından biz başlamışıq, fəaliyyət göstəririk, yəni bu magistr hazırlığı artıq başlayıbdır və dərslərimiz yüksək səviyyədə davam edir, peşəkar müəllim heyəti tərəfindən təbii ki və hər ayda 2 dəfə aylıq sınav imtahanları keçirilir, hər 2 həftədən bir. Aha. Hələlik ki, yəni hər 2 həftədən bir eləyirik,
yanvar-fevral aylarında, yəni qəbul imtahanına artıq son 2 ay qalmış, həftədə bir dəfə eləyəcək, hər həftəmiz bazar günü imtahan keçiririk. Ümumi bir sınav imtahanıdır. Burada da məqsəd odur ki, yəni bütün tələbələr öyrəndiyi, yəni proqramı öyrənibsə, təbii ki, onu tam şəkildə necə mənimsəyib, onu üzər çıxarmaq lazımdır. Və bu məqsədlə sınav imtahanlarını təşkil edirik ki, hər tələbə öz gücünü bilsin, hansı mövzularda nə çətinliyi var, zəifliyi var, indidən, yəni imtahanın öncəsi onu aydınlaşdırsın, ortaya çıxaraq və məhz həmin yönümdə hazırlığı davam edəyək. Hal-hazırda da sınav imtahanlarımız davam edir. Dərslər öz qaydasında bununla paralel olaraq həftə sonu, həmçinin yəni həftənin 6-cı günləri dərslərdən əlavə olaraq digər yəni mövzu sınav imtahanları da təşkil olunur. Bu isə həftə ərzində keçirilmiş dərslərin necə mənimsənilməsini biz tədris mərkəzi tərəfindən, yəni həftəlik özümüz üçün artıq bilirsiniz ki, bəli, yaxşı hazırlaşıb yoxsa yox. Bəli, yəni bunu özümüz üçün keçiririk ki, bizdə tədris olunan tələbələr nə dərəcədə öyrənibdi, yəni mövzuları nə dərəcədə mənimsəyib yoxsa yox. Bəli. Əslində, magistraturaya hazırlıq kursuna gələn tələbələrlə işləmək müəllimlərin özü üçün də asandı olar, düzdürmü? Çünki artıq onlar yolu tutublar, bilirlər ki, nəyi necə etmək lazımdır. Sadəcə olaraq siz istiqamət verənsiniz. Yəni böyüklərlə də, yəni onların yaş həddi 20-21, yəni daha yəni yuxarı olur, minimum 20 yaşda olur. 4-cü kurs tələbələri adətən olur, bəzində məzunlar da olur. Bu yaşda artıq onlar bilirlər, yəni öz seçimlərini bilirlər, nəyi seçməlidirlər, hansı yolu tutmaq lazımdır. Amma aralarında hələ də bunu tam şəkildə bilməyənlər də olur. Təbii ki, onlara da biz öz məsləhətlərimizi veririk. Yəni ixtisası nədirsə, o ixtisasa uyğun olaraq hansı proqramı seçmək lazımdır. Yəni bilirik ki, magistraturada xüsusi bir proqram da var, MBA proqramı. Bu proqramla da ixtisasını dəyişmək olar. Yəni ehtiyac olarsa sonrakı dəqiqələrdə proqram barədə məlumat verərik. Çox yaxşı. Çox yaxşı. Avantaj tədris mərkəzini bir daha diqqətinizə çatdırmaq istəyirik. Əziz tamaşaçılarımız, siz də əgər magistratura imtahanlarına hazırlaşırsınızsa və yaxşı müəllimlər, sizə istiqamət verə biləcək müəllimlərin əhatəsində olmaq istəyirsinizsə, buyurun müraciət edə bilərsiniz. Mahirə xanım, bilirəm ki, siz də təhsilə, elmə, savada çox dəyər verən bir insansınız. Maraqlıdır ki, bax, məntiq elmini siz tədris edirsiniz magistraturaya hazırlıqda. Mənə elə gəlir ki, məntiq elmindən azacıq da olsa anlayışı olan adam artıq elə bil ki, digər elmlərin qapılarını açmış olur özünə. Təşəkkür edirəm Nuranə xanım. Ümumiyyətlə, insanın bir fərd kimi cəmiyyətdə formalaşmasında təhsilin çox böyük önəmi var. Bəli. Mən deyərdim ki, istər uşaqların cəmiyyətdə özünü aparması və böyüklərlə davranış mədəniyyətində, ümumiyyətlə, hər bir sahədə, evdə valideynlərdən çox deyərdim ki, müəllimlərin daha böyük rolu var. Çünki uşaq, deyərdim, günün yarısından çoxunu müəllimlərlə bir yerdə olur və müəllimlərin uşaqlara sirayəti daha dəqiq olur, nəinki valideynin. Mən səhərdən seyr edirəm o, bu kollektivə. Cavan kollektivdir özü də, görürsünüz. Cavan kollektiv. Mən sizə deyərdim ki, cavanlarda əzmkarlıq, ruh yüksəkliyi daha çox olur. Nəinki yaşlı nəsildə. Çünki bunlar hələ də öyrənməyə, hələ də çalışqanlığa bunlar daha çox meyillidirlər. Ona görə də bunlarda göstərici daha yüksək olur. Maraqlıdır ki, Mayra xanım, Avantaj Tədris Mərkəzində gördüyünüz kimi direktordan tutmuş müəllimlərə qədər ümumiyyətlə cavan kollektiv var burada. Yəni belə deyim də, artıq son 20 ilin təhsilini görmüş kollektiv var burada. Söyləyin, mən bax bu barədə istəyərdim müəllimləriniz haqqında bir siz də məlumat verərdiniz. Nuranə xanım, hər vaxtınız xeyir. Bir daha təşəkkür edirik verişə bizi dəvət etdiyiniz üçün. Efirdəki bütün izləyiciləri salamlayırıq, qonaqlarımızı salamlayırıq. Bildiyiniz kimi az öncə Etibar müəllim qeyd etdi magistratura hazırlığı üzrə. Bu haqda bəzi məlumatlar da var, hansı ki, irəliləyən dəqiqələrdə mən onlar haqqında məlumat verəcəm sizlərə. Müəllim kollektivin seçilməsi, belə deyək, bugünkü gün kursa bizim mərkəzimizə gələn tələbələrin yüksək nəticə göstərməsi üçün, imtahanlarda maksimal nəticə göstərməsi üçün birinci növbədə müəllim-tələbə əlaqəsinin düzgün formada qurulmasından asılıdır. Bu baxımdan da, yəni tədris mərkəzində işləyən müəllimlər hal-hazırda Qönçə müəllimə də burada iştirak edir. Qönçə müəllimə bizim bildiyiniz kimi ingilis dili üzrə fən rəhbərdir, metodist müəllimdir.
biz əvvəlki belə deyək ki, televiziyada çıxışlarımızda da qeyd etmişdik. Hal-hazırda mərkəzdə işləyən müəllimlər, yəni ümumiyyətcə həm müəllim, həm də bütün belə deyək, həmin abituriyentlərin məsəl üçün magistrların, qruplarının qrup rəhbərləri, tutorları imtahan nəticəsində həmin vəzifəyə təyin olunurlar ki, bu imtahanda 3 mərhələdən ibarət keçirilir. İlkin birinci mərhələdə həmin belə deyək ki, mərkəzdə işləmək üçün müəllimlər test imtahanı verirlər. Digər təhsil müəssisələr deyək və yaxud kurslarla müqayisədə biz məntiqə daha çox önəm veririk. Az öncə siz də qeyd etdiniz ki, yəni məntiq bugünkü gün bütün elmlərin şahıdır. Haradasa 2008-2009-cu illərdə bəzən müəllimlər deyirdi, yəni müəyyən bir müddət gələcək ki, məntiq bütün elmi tam əhatə edəcək. Aha. Yəni bütün elmlərin çıxışı məntiqə açılacaq. Bugünkü gün kurikulum sisteminin, təhsildə kurikulum sisteminin yaradılması, məntiq fənninə belə deyək ki, müxtəlif proqramlar üzrə həm magistraturaya hazırlıqda, həm dövlət qulluğuna hazırlıqda, YÖS hazırlığında məntiqin daha önəm kəsb eləməsi, əsas fən kimi nəzərdə tutulması, az öncə Etibar müəllim qeyd etdi, hansı ki magistraturaya hazırlıq belə deyək şöbəsində 100 sual, imtahanda 100 sual olursa, bunun 50%-ini, 50%-sini məntiq təşkil edir. Bu da onu göstərir ki, bugünkü gün məntiq bütün elmlərin açarıdır, bütün fənlərin belə deyək açarıdır. Və müəllimlərin seçilməsi baxımından, yəni məntiqə nəyə görə mən əsasən vurğulamaq istədim. İxtisas suallarından əlavə olaraq müəllimlərin imtahanında məntiq suallarını biz yerləşdiririk ki, hansı ki xüsusən buna önəm verilir. İxtisas suallarından göstərdiyi belə deyək, nəticəyə görə eyni nəticəni göstərən müəllimlər olur ki, bu imtahanın birinci mərhələsində. Bu halda biz daha çox məntiq fənnindən bal toplamış, daha çox nəticə göstərmiş müəllimlər üstünlük veririk ki, onlar digər fənlərlə də belə deyək, qarşılıqlı əlaqəni təmin edə biləcəklər. Tələbə ilə, şagird ilə düzgün əlaqəni qurmağı bacaracaqlar. Bildiyimiz kimi magistrlar yuxarı yaş qruplarının bir tələbələridir. Əsasən onlar bakalavr təhsilini almış, yəni müəyyən belə deyək də o şagirdin, tələbənin ki düşdüyü o stressləri, kompleksləri keçmiş insanlardır. Onlar üçün magistraturaya hazırlaşmaq nisbətən asan olur. Yəni hansı formada asan olur? Psixoloji belə deyək də durumları baxımından asan olur. Amma abituriyentlərin hazırlığında bilirsiniz ki, onlar 16-17 yaş qrupuna əhatə edirlər ki, bu da yeniyetməlik dövrünün yaş qrupudur ki, onlar müəyyən belə deyək, əsasən ixtisas seçimində onlar çətinlik çəkirlər ki, ona da siz yardımcı olursunuz. Bəli, bəli, ixtisas seçimində də belə deyək də ilkin imtahanı da qeyd edəcəm mən. Yəni imtahanla necə dəstək göstərilir. Həmçində müəllimlər, yəni onların qrup rəhbərləri fərdi şəkildə belə deyək, hər bir şagirdə köməklik göstərmək gərəklidir. Çünki elə tələbələr var, elə şagirdlər var ki, belə deyək, dəqiq fənlərdən və yaxud da humanitar fənlərdən bilikləri, bacarıqları digərlərinə nisbətən çoxdur. Birinci qrup üzrə məsələn riyaziyyat, fizika əsas fən nəzərdə tutulursa qəbul imtahanında 8 bal verilir bu belə deyək fənlərin hər birinə. Amma şagirdin mərkəzə yaxınlaşdığında biz imtahanda aşkar edirik ki, məsələn şagird tarix fənnindən daha güclüdür. Bu zaman onu biz 3-cü qrupa yönəltməyimiz gərəklidir ki, həmin şagird tarixdə nəticəsi güclüdürsə 3-cü qrupda humanitar fənlərə yönəlsin və onun nəticəsi bu halda daha yüksək olacaq. Və müəllimlərin seçilməsinə bir daha qayıdaq. İkinci mərhələ olaraq isə müəllimlərin müsahibə mərhələsi nəzərdə tutulur ki, müəllimlər müsahibədən keçirlər. Müsahibədən keçmiş müəllimlər isə açıq dərsə buraxılırlar. Yəni verilmiş qruplar üzrə müəllim açıq dərs verir və bu açıq dərsdən müsbət nəticə göstərən müəllimlər belə deyək, artıq avantaj tədris mərkəzində işə qəbul olurlar. Bu isə ildə bir dəfə yay fəslində keçirilir imtahanlar, yeni tədris ili başlamazdan öncə keçirilir. Əla, Zülfü müəllim, bütün bunlar haqqında danışacağıq sizlə proqramın sonuna qədər. Avantaj Tədris Mərkəzi dediyim kimi qonağımızdır bugün. Əzizlərim, reklamlardan sonra yenə tədris və təhsil haqqında söhbətimizi davam edəcəyik. Reklamlardan sonra talk show-umuz davam edəcək. Yenişimizin baş sponsoru olan Bompaniyə dərin təşəkkürümüzü bildiririk, hörmətli xanımlarımız. Mən çox istəyərdim ki, bayram öncəsi bizim xanımlarımızın hər birinin evini Bompaninin bax bu gözəl mətbəx avadanlıqları bəzəsin. Çünki bu avadanlıqlar doğrudan da dəyərlidir, uzun ömürlüdür və dizaynı hər bir evə, hər bir mətbəxə yaraşar. Məhz bizim xanımlarımıza yaraşar. Ona görə əziz bəylərimiz,
bayram öncəsi xanımları sevindirmək istəyirsinizsə, onları bombani ilə sevindirə bilərsiniz. Və bugün bizim proqramımızda Elmet Klinikasının göz həkimi Sevinç xanım da iştirak edir. Mən istəyərdim ki, Sevinç xanıma indi söz verək. Sevinç xanım, buyurun. Şamız xeyir. Elmet Tibb Mərkəzinin adına mən sizi hamınızı salamlayıram. Artıq 10 ildən artıq fəaliyyət göstərən klinikamızda həm terapevtik, həm də cərrahi şöbələri fəaliyyət göstərir. Bəli. Həmçinin yüksək texnikanın tibb avadanlıqlarla təmin olunmuş laboratoriyamız, fizioterapiya şöbəsi, hər bir bütün avadanlıqlarımız var. Bəli. Yüksək ixtisaslı mütəxəssislərimiz işləyir hər bir fənn üzrə. Çox gözəl. Sevinç xanım, siz özünüz göz həkimisiniz. Aha. Göz xəstəliklərlə bağlı müraciət eləyə bilərlər sizə. Mütləq. Hər gün səhər saat 9-dan axşam saat neçəyə qədər deyək? 4-ə kimi Sevinç xanımın qəbuluna buyura bilərsiniz. Əgər göz xəstəlikləri ilə bağlı bir probleminiz varsa, əziz tamaşaçılarımız və Luvitan Long Action Bahar xanımdan xahiş eləyəcəm. Bu vitamin kompleksi haqqında sizə ətraflı məlumat versin. Buyurun. Çox sağ olun, Nuraniyə xanım, məni dəvət etdiyiniz üçün. Artıq qış fəslidir. Havaların soyuması, fəsil dəyişiklikləri təbii ki, insan orqanizminə də öz təsirini göstərir. Və bir sıra virus bakterial infeksiyalara, xüsusilə kəskin respirator virus infeksiyaları, qripə yoluxma halları daha çox rast gəlinir. Məhz bu səbəbdən bu fəsillərdə immuniteti gücləndirən təbii əsaslı vitaminlər, minerallardan təşkil olunmuş polivitamin preparatların qəbul etmək məsləhət görülür. Və bugün sizə təqdim edəcəyimiz Luvitan Long Action tərkibində 12 ədəd vitamin, 8 makro mikro element və 10 ədəd əvəz olunmaz amin turşudan ibarət kompleks preparat olaraq orqanizmdə gedən mübadilə proseslərini yaxşılaşdırır, vitamin mineral mübadiləsini normallaşdırır. Həmçinin antioksidant, immun stimulyator təsir göstərərək orqanizmin immunitetini gücləndirir, xüsusilə bakterial virus infeksiyalara qarşı. Həmçinin fiziki zihni iş qabiliyyətini yüksəldir. Preparatı 8 yaşdan yuxarı uşaqlar və böyüklər səhər yeməyi zamanı bir həbdən gündə bir dəfə qəbul edə bilərlər. Luvitan Long Action preparatı immunitetinizi gücləndirərək sizi xəstəliklərdən müdafiə edəcək. Təşəkkür bildiririk Luvitan Long Action-a. Və mənim əzizlərim, mən sizə Azərbaycan brendi olan Qızıl Quyu limonadları haqqında söyləmək istəyirəm. Bayramda çox istərdim ki, bütün süfrələrimizi Qızıl Quyu limonadları bəzəsin. Çünki Qızıl Quyu limonadları doğrudan da dadlıdır, ləzzətlidir və bir kampaniyanı diqqətinizə çatdırmaq istəyirəm bütün mağazalardan. Deməli, 3 ədəd Qızıl Quyu limonadları və yaxud da çeşmə suları, çeşmə mineral suları alacaqsınız, amma ikisinin pulunu ödəyəcəksiniz. 3 al, 2 ödə. Bax, buna görə təşəkkürümüzü bildiririk Ayan MMC-yə və Belçika günəbaxan tumlarını da almaq yadınızdan çıxmasın. Çünki xalis bitki yağıdır, mənim əzizlərim. Belçika günəbaxan tumlarına və Qızıl Quyu limonadlarına görə Ayan MMC-yə təşəkkürlər. Və bugün Marinormun nümayəndəsi verişimizdə iştirak edir. Mehpare xanım, axşamınız xeyir, xoş gəlmisiniz. Mən xahiş eləyəcəm sizdən Marinorm haqqında məlumat verəsiniz. Buyurun. Axşamınız xeyir olsun. Marinorm omega 3 balıq yağı. Tərkibi EPA və DHA təməl yağlardır. Əgər bugünkü mövzumuz təhsildən, tədrisdən gedirsə, Marinorm omega 3-dən danışmamaq mümkün deyil. Çünki hazırlaşan istər məzunlar olsun, istər şagirdlər olsun, tələbələrin hamısının beyni və gözləri daha yaxşı olması üçün Marinorm omega 3 kapsulasından istifadə olunmalıdır. Çünki beyin toxumasının 60% omega 3 yağlarından təşkil olunur və gözün də retina qişasının 40% omega 3 yağlarından yaranır. Məhz omega 3-ün orqanizmdə səviyyəsi aşağı düşdükdə gözdə quruluq meydana gəlir. Bu da ki, kitabla təmasda olan, mütəmadi oxuyan şəxslərin gözlərində problem yarada bilir. Və
Marinorum Omega 3 kapsulları beynin fəaliyyətini yaxşılaşdırır və bunun nəticəsində də oxuma qabiliyyəti yaxşılaşır, diqqətimiz normallaşır, yaxşılaşır və yaddaşımız möhkəmlənir. Məhz buna görə Marinorum Omega 3 beynin ağıl südü sayılır, çünki mega zəka formalaşdırır. Marinorum Omega 3-ün yaşı yoxdur. Ümumiyyətlə, 0 yaşından başlayaraq hamı qəbul edə bilər. İstər körpələr, istər qadınlar və ələxüsus da hazırlıq dönəmində tələbələr, şagirdlər də yaxşı olar ki, Marinorum Omega 3-dən istifadə eləsin. Əla, əgər yaddaşımızı möhkəmlətmək istəyiriksə, Marinorumdan istifadə edək. Və bu arada, əziz tamaşaçılarımız, mən sizə vertebra onurğa mərkəzi haqqında da məlumat vermək istəyirəm. Nəhayət ki, biz bel, kürək, boyun ağrılarına yox deyək. Bunun vaxtı çoxdan gəlib çatıb və mən çox istəyərdim ki, bizi hal-hazırda izləyən tamaşaçılarımız, əgər evdə valideynləriniz, ana, ata, nənə, baba, hətta övladlarınız belə ağrılardan əziyyət çəkirsə, aptekə gedib onlara ağrı kəsici almaqla deyil, mənim əzizlərim, müayinə olunmaq lazımdır. Müayinə olunmağın isə bircə yolu var. Respublikamızda yeganə olaraq onurğa xəstəlikləri haqqında bax belə bir klinika var, Vertebra Klinikası. Və Vertebra Klinikasının baş həkimi də ali dərəcəli həkim İradə xanımdır. Buradan İradə xanımı salamlayıram. Bircə dəfə müayinəyə gedin. Gerisi qalacaq İradə xanımın boynunda. Təşəkkürümü bildirirəm İradə xanıma. Və Aztürk Wood mebeli diqqətinizə çatdırmaq istəyirəm. Mənim əzizlərim, əgər evləriniz üçün çox rahat, yaraşıqlı, zövqlü, evinizin dizaynına uyğun olan mebellərə sahib olmaq istəyirsinizsə, yenə yeni il öncəsi buyurun əziz bəylər, ailə üzvlərinizi, xanımlarınızı sevindirin. Aztürk Wood-dan ürəyiniz istəyən mebelləri tək şəxsiyyət vəsiqəsi ilə faizsiz kreditlə əldə edə bilərsiniz. Quraşdırılma və çatdırılma isə tam pulsuzdur. Yenə mən istəyirəm qaydaq, Avantaj Tədris Mərkəzi haqqında söhbət edək. Bildiyiniz qədərincə Avantaj Tədris Mərkəzində məktəbə qədər kurslarımız da var. Əslində, Avantaj Tədris Mərkəzində hansı kurslar var? Bir onları sadalayın, tamaşaçılarımız da bilsin. Sonra keçid alaq məktəbə qədər tədris kursları haqqında. Buyurun. Məktəbə qədər hazırlıqla bağlı Şəmistan müəllim danışar, amma fəaliyyət sahələrimiz haqqında məlumat verir. Fəaliyyət sahələrimiz demək olar ki, yəni kiçik yaşlı uşaqlardan, 4 yaşlı uşaqlardan başlamış. Böyüklərə qədər hər kəsin yəni, tələbatı olan bütün təhsilə dair istənilən fəaliyyət sahələri bizdə fəaliyyət göstərir. Məktəbə qədər hazırlıqdır. 4-6 yaşlı uşaqlar yəni burada gəlib məktəbə qədər hazırlıq keçə bilərlər. İbtidai sinif şagirdlərinin ev tapşırıqlarının həllində ona köməkliyi məqsədi ilə İbtidai sinif şagirdlərinə belə deyək, dərslər təşkil olunur, hazırlıqlar Gözəl. Təşkil olunur. Yuxarı sinif şagirdləridir ki, abituriyentlərdir, bunlar üçün yəni, universitetlərə hazırlıqlar fəaliyyət göstərir. Dövlət qulluğuna, yəni birinci mərhələsinə, həmçinin ikinci mərhələsinə, yəni qəbul imtahanlarına hazırlıqlar fəaliyyət göstərir. Magistraturaya hazırlıq, xarici dil kurslarıdır. Sonra Türkiyə universitetlərinə qəbul imtahanı olan YÖS imtahanına hazırlıqda fəaliyyət göstərir bizdə. Yəni, xarici dil kurslarına daha çox sual verirlər ki, yəni, yaş həddi neçə yaş olur. Burada fərq eləmir, yəni, danışıq dilindən söhbət gedirsə, yəni, hər halda belə deyək ki, 15 yaşdan yuxarı fərq eləmir. Yəni, 15 yaşından üzü yuxarı 60 yaşlı da həmin 15 yaşlı uşaqla bir yerdə otura bilər. Çünki danışıq dilindirsə, orada ehtiyac yoxdur. Təbii ki, aşağı yaşlısa, yəni 8-10 yaşlı uşaqsa, bunlar üçün qruplar ərizə təşkil olunur. Və bizdə IELTS proqramına hazırlıq fəaliyyət göstərir. Yəni, istənilən şəxsi yaxınlaşıb, istər adi danışıq dilini öyrənə bilər, istərsə də IELTS proqramını öyrənib, yəni həmin sertifikatı almaq üçün imtahanı başlayıb gedə bilər. Gözəl. Məktəbə qədər kurslar haqqında Şəmistan müəllim istəyirəm. Salam, axşamınız xeyir. Xeyir. Çox sağ olun ki, bizləri dəvət etmişsiniz bura. Məktəbə qədər hazırlıq kurslarında bizim mərkəzdə müəyyən bir proseslərdən keçir uşaqlar, hansı ki orada Etibar müəllimin, Zülfü müəllimin və mənim özümün təşəbbüsümlə orada uşaqlar tam ciddi nəzarət olunur, onların hərf və rəqəmlərin öyrədilməsi, Zülfü müəllim bayaq vurguladığı kimi həmin imtahanlardan keçmiş müəllimlər nəzarət eləyirlər onlara. Ondan sonra bu etaplardan keçəndən sonra uşaqların istedadı ortaya çıxır, hansı ki o uşaqların rəqs bacarığı yoxlanılır. Rəqs öyrədirik biz orada, onların rəsim çəkmə qabiliyyəti yoxlanılır. Müəyyən bir əgər o uşaqların kompleksləri varsa, gələcəkdə onların sinif
otağında təhsil aldıqları vaxtda ÜNUS-da o komplekslər onlara ziyan edəcəksə onların valideynlərinə məlumat verilir. O kompleks